İsmayıllı rayon polis şöbəsinin və İsmayıllı rayon baytarlıq idarəsinin əməkdaşları tərəfindən müsadirə olunmuş 350 kilogram at əti məhv edilib. Respublika Dövlət Baytarlıq Laboratoriyasına göndərilən ətin heyvan qidası üçün yararsız olduğu müəyyənləşib. İsmayıllı rayon baytarlıq idarəsinin əməkdaşları tərəfindən əvvəlcə dezinfeksiya işləri aparılıb və ət basdırılıb. Ətlər xüsusi qazılmış çalaya tökülərək üzərinə paraformaldehid səpildi və məhv edildi. Qeyd edək ki, İsmayıllı rayon polis şöbəsinin əməkdaşları əməliyyat axtarış tədbirləri nəticəsində at ətinin satışı ilə məşğul olan şəxsi saxlayıb, 38 yaşlı Ziriyev Vüqar Təşkilatoğlu gizli şəkildə qanunsuz olaraq 3 baş at kəsərkən yerindəcə tutulub.